Hər bir xalq üçün müqəddəs olan və nə qədər vaxt keçsin öz dəyərini itirməyən günlər var. Bizim üçün isə o günlərdən biri, bəlkə də birincisi bu gündür, 28 may. 1918-ci ilə qədər adi təqvimdən başqa heç nə ifadə etməyən bu tarixin mahiyyəti də məhz 107 il bundan əvvəl dəyişdi. Dəyişən təkcə tarixin mahiyyəti olmadı, həm də xalqın taleyi oldu. Məhz bugün tarixi Azərbaycan torpaqlarında Elə Azərbaycan adlı ilk dövlət yarandı. Özü də elə bir dövlət ki, yaranmasıyla bütün dünyaya səs saldı. Birinci Dünya Müharibəsinin qalibi olan Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, onların müttəfiq olmuş Rusiya və eyni zamanda qonşu Qacar dövləti də Cumhuriyyətə Azərbaycan adının verilməsinə kəskin şəkildə etiraz edirdilər. Və hətta iddia edirdilər ki, güya Azərbaycan şimala aid deyil, yalnız güneydədir. Torpağın nurladı olmuş Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşları belə bir fikrin tamamilə yanlış olduğunu qəzet səhifələrində, beynəlxalq təşkilatların uca tribunalarının doğru olmadığını bildirdilər və nəhayət çox böyük çətinlikdən sonra Cumhuriyyətimizin Azərbaycan adını qəbul etdirə bildilər. Onlar qısa zaman ərzində parlamentdə formalaşdıra bildilər. 1918-ci ilin dekabr ayında məhz bu otaqda parlamentin ilk iclası baş tutdu. Ümumilikdə 17 ay fəaliyyət göstərən parlamentdə 270-dən çox qanun layihəsi müzakirəyə çıxarıldı ki, bu layihələrin 230-dan çoxu qəbul edildi. Böyük bir əziyyətlə qalxan bu bayraq 23 aydan sonra işğalçı qüvvələr tərəfindən endirildi. Bayraq sadəcə dirəklərdən endi, ancaq xalqımızın gözündə də, ürəyində də hər zaman dalğalandı. 1920-ci ildə Cumhuriyyət işğal olunduqdan sonra Stalin Məhəmməd Əmin Rəsulzadə ilə görüşündə bir ifadə işlətmişdi ki, axı siz bu 2 ildə nə verdiniz? O gözəl bir cavab vermişdi ki, biz çox şey verə bilməsək də azadlıq tamını tacızdıra bildik. 70 illik bolşevik əsarəti belə istiqlal ləzzətini azadlıq sevdalısı olan xalqa unutdura bilmədi. Yaranan ilk tarixi fürsətdə vətən oğulları istiqlal deyə hayqırdılar. 70 il əvvəl olduğu kimi qanımız bahasına qazandıq müstəqilliyimizi. Cumhuriyyət qurucularının bizə miras qoyduğu dövlət yenidən dirçəldi. Azərbaycan ayağa qalxdı, öz müstəqilliyini bərpa etdi. Regiona və dünyaya öz gücü və ədaləti ilə səs saldı. Cumhuriyyət qurucularının görmək istədiyi də məhz belə Azərbaycanı idi. Müstəqil, güclü və bütöv Azərbaycan. Artıq ikinci ildir ki, müstəqilliyimizin il dönümünü daha fərqli, qürurla və suveren Azərbaycanın hər qarışında qeyd edirik. Cumhuriyyət qurucularının da ruhu şaddır. Çünki Azərbaycan həm hürdür, həm də qalibdir. Sen bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan.